Salam dostlar, kanalıma hoş geldiniz. Yepyeni bir Call of Duty Mobile videosu ilə sizlərləyəm. Dostlar, bildiyimiz kimi bir müddət əvvəl rank maçları yeniləndi və mən çoxdan rank maçları oynamırdım. Battle Royale-da əfsanə ligdəydim, bildiyiniz kimi. Onu da saldılar elitə. Burada bu gəl belə bizim dillərdə küçə döyüşlərində ancaq biraz daha aşağı ligdəydim. Hal-hazırda Pro Ligdə olmalıyam sanırım. İnşallah ki gözəl bir maç olar. Bundan əvvəlki videoda 45 kilo almışdım, yuxarıda görə bilərsiniz. Amma onu heyf ki çəkə bilmədim videosuna. Videosunu zorlu noxtaydı sanırım. Bəli, 45 kilo aldım. Pis deyildi əslində. Bu videoda görə neyəcəyik? Başlayaq videomuza. Hakimiyyət maçı verdi. Sonra görə neyəcəyik? B'ni tutacaklar, çok güman B'ni almaq lazımdır. B'ni sallayaq varam. Düşmədəyiz ki. Aha, gələn var, ayaq səsi. Elə yox. Növbəti, bu bir. Sağdan səs var. Həh. 3-1 yox da, 3-1 yox. Getdi, bravo, götürdü bir bomba atar. Bəlkə tutar. Tutmadı. Biraz daha irəli atsaydım. Sisin içindən gələn ölüm. Bir əndə sis mən atdım. Solun gələn, reloadın yeri idi. Davay, 12-19 uçurum, bu nədə? Bir bomba, kaç. Hop. Dron gəlir, kaç. Dronlara da vetsin, mən düşürəm də. Bilmirəm, nə şanssızlığı. Bəlkə dron ən çox kilo alanın üstünə gedir, ya nədə. Amma səs gəlir. Sağdan səs gəlir. Bizim üçün əsasda. Hələ yox, hələ yetsin. Dədə. Birini götür. Ooo, birini götürdü, raket gəldi. Bir əndə siz satar, şuraya tuta bildik. 25-45-nə da. Gedirik, davay. Səs gəlir, gələn var. Hop. Elə yox, sən nə işin var axı burda? Gəlmisən bura ölməyə. Daha sonra. Bu nə də, oradan düşün. Göşşü. Öl də, daha neçə canlısan. Yaxşı ki, ona düşmədik. Anında götürəcəkdi. Orada mı? Baba, nə ara keçir bu narka tərəfi? Nə o zırot? Qatda oynayır ha? Hop, qaç. 40-75-nə da. Toparlayaq uşaqlar. Elə deyirəm, elə bir şükür mən başa düşürlər. Bu arada takımla oynamıram, rast gələ girmişəm uşaqlar. Dayı biçsəm. Tələ bıraq. Daha çəkir görək. Bu bir. Davay, başlayaq. Bu iki. Tələyə də düşən oldu. Gözəl, 42-77. Davay, toparlan uşaqlar, toparlan. Ona yoxdur. O ağır silahdır dostlar, amma yandırdı qəşəyə. Yatma, üşüyərsən, soyuq olar. Sən ağırsan orada. Qəşəyə. Yat görək. Ay da, taq deyil işləm, yatam mən. Dədə. Getdi, bir bomba. Düşən olmadı.
Şumaqdan. Sən nə arasın orada? Dönüm oradan cəmatı paz olur. Şöyə gedə gedə gedə. Qaşa bombardlar 55-90. Bu videonu izləyirsə dostlar demək ki udmuşuq yəqin ki. Ara yesin. Öldün, öldün. Qaç görək. O vurmadı, başka kimsə vurdu. Dövə dövə dövə, bu bomba tutar. Tutar məncə. Ohoho. Gözəl. Qəşə, bu da belə. Çıx, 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 çıx. Çıxmalı. Tamam. At, at, at. Sisin içindən gələn ölüm. Gəlmədi, bir dənə tutdu da gəlmədi. Bravo gedir. Nədə, bravo gedir, gedir. Gətmədi, qoş, elə yox, elə yox, ara yetsin. Vəsgər paltarında olan ölür, amma öldüyünə inanmadı, elə bir. Qoş, tərəyə bomba düşdü. Dövədə, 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 a, bomba var. Bir dron patlatır mıyız? Oo, ağzım içində patladı, nədə? Qəşə ölmədim. 85-100. Davay, davay. Nə? Ara uduzur, valla. Davay görək. Bu oyun məhzı bilirsiniz dostlar. Yəni, sırf o hakimiyyət olan yerlər tutmalıdır. Sırf ölü sayısıdır. Qəşə, ikisini aldı. Qaç, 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 qaç. 35 güllə qalıb. 36, o da 6. 42 gülləmiz var. Ölməsə yaxşıdır. Qorxma indi öləcəyik. Davay, davay, görəm. Haradan gəldim? Haa, hə, davay. Qaşşay, Exus on the line hazırdır. Davay, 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 gəl, gəl, gəl. Bir şey qalmıyor. Bir də dostlar, o atdı, onun altında diyanmayın. Gəl, üstüzə düşdü, ölürsüz. Mən onu da deyim. Davay, getdi ye. Bunu da biraz sürətini artı salalıq, bomba kimi olar. Gedirik. 126-116. Gəlin görəm, indi çeydi, nə oynayın. Bir də dostlar, tuşlayıb atanda daha yaxşı. Yəni nişan alın, sonra atın. Daha verimli olur. Gələ görək. 127-131. Bu mahnı da verməyə də. Sən mənə nəyini etsən axı? Ay yazı. Daha görək sonra. 136-137-136. Davay, davay, davay. Hara getdi ola bunlar? Davay görək. Yaşay, 140-140. Haradadırlar ablar? Gəlin görək. 145-142. Davay deyəsən matı çevirdik. Davay, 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 davay. Gözəl. Hoppa. Əla, super. Həqiqətən çox möhtəşəm bir maç keçdi. Sıralama maçında, rank maçlarında belə videoların çıxması həqiqətən çox möhtəşəmdir. Kim öldürdü axıncısı? Mraz Jiv. Halal. Həqiqətən çox möhtəşəm maç keçdi. Çox bəyəndim mən özümdə. Deməli, ikinci yerdik. Pis deyil. Elite 5 hara keçdik? Pro 1-ə keçdik. Pro 1 üçün pis deyildi məncə. Gözəl nəticə idi. 23 kill aldıq. Bunun əvvəlki əvəzin verməz, amma pis deyildi. Belə dostlar, bəyəndinizsə, like atıb abunə olmağı, dostlarınızla paylaşmağı unutmayın. Özünüzə müğayət olun, bir sonraki videoda görüşərik. Hələlik.